mən Azərbaycan mentaliteti mənə uymur və s. deyə düşünüb Amerikaya gedə bilərəm. Bunun da ancaq atdım həmişə. Bu işin bir də gəzilən travel dönəmi olduğu üçün hər səfərində, hər getdiyim ştatda, hər getdiyim şəhərdə ən yaxın məscidi xəritədən tapıb orada bir insanlarla ünsiyyət qurmağa çalışırdım. Mən New York City'də o Times Square var, məşhur meydandır. Orada bir qardaş var idi, əlində Quran var idi və insanlara orada təbliğ eləməyə çalışırdı. Mən ingilis dilində pray sözünü, yəni ibadət eləməyə gedirəm başa salana qədər onlar play başa düşürdülər. Mən hansı bir oyun oynamaq və s. 5 dəqiqəlik icazə alıram deyə başa düşürdülər. Hər nə qədər hörmət eləsələr belə ilk dəfə gördükləri bir şey ola bilər. Yəni yolun ortasında hər hansı bir şəxsin onlara görə bəzi hərəkətlər elədiyini görməsi çox da belə normal qarşılanmaya bilir bəzən. Hər nə qədər dünyanı qazanmaq üçün ora getsək belə, İslami cəhətdən də biz geri qalsaq, bunun heç bir anlamı olmur. Salam aleyküm. Mən Nahid Qorçiyev, 21 yaşım var hal-hazırda. İqtisad Universitetində Dizayn Fakültəsinin 4-cü kursunu bitirməyimə rəğmən 5-ci kursdayım hal-hazırda. Dua eləyim bitirə bilim. Sumqayıtda yaşayıram. Əlavə olaraq da 2 səfər Amerikaya gedib gəlmə şansım olub. Belə bir təcrübə yaşamışam. Ümumən izləyicilər əgər gözləyirsə ki, genel olaraq Amerikadan danışacağıq, yox. Amerikanın daha çox İslami tərəfdən necə bir baxış açısı sağlayır bizə, onu daha çox çalışacağıq ki, izah edəksə. Mən 17 yaşımda 11-ci sinif imtahanı verdikdən sonra nəticələrim çox da yaxşı olmayacağını anladığımdan sonra bir YouTube-da gəzərkən Amerika videoları çıxdı qabağıma. Təqribi 2020-21-ci illərdə həmin vaxtlarda da bu Amerika sevdası sosial mediaya daha çox yapışdırılmışdı. Həmin vaxtlarda həmin o axıma qapılan gənclərdən biri idim. Çox belə məndə çox izlədikdən sonra xəyal halına dönüşdü və sonra bu xəyalımı necə gerçəkləşdirə bilərəm deyə çox üzərinə düşündüm. Həmin zamanlarda da İslami düşüncə tərzim yavaş-yavaş inkişaf edirdi. 1-2 il idi ki, namaza başlamışdım. Sonradan daha çox belə inkişaf elətdirməyə çalışırdım o mənada özümü. Bu işin İslami tərəfi necə olar heç də düşünmürdüm. Sadəcə Amerikaya getməliyəm, burada həyat yoxdur, mən Azərbaycan mentaliteti mənə uymur və s. deyə düşünüb Amerikaya gedə bilərəm. Bunun da ancaq atdım həmişə. Gedə biləcəyim bütün, bəlkə də işte bir yol qalmamışdı ki, mən araşdırmayım. Sadəcə araşdırırdım və mənə əncə olan bir pul məsələsi idi. Maddiyyat. Üstündən 1-2 il keçdikdən sonra halal yoldan bunu necə eləyə bilərəm? Çox əlləşdim, vuruşdum, axırda olmadı və mən pes etmişdim az qalsın. Deyir hər şey dibi görmədən çıxa bilməzsən. Mən pes etdiyim vaxtda, həmin zamanlarda təbii ki də İslami təfəkkürüm biraz daha artmağa başlayandan sonra fikirləşirdim. Daha çox məndə yoğunlaşırdı bu düşüncə ki, bu işin İslami tərəfi necə olacaq? Çünki orada çox da belə İslami cəhətdən vəziyyətin yaxşı ola biləcəyinə inanmırdım. Təbii ki də sosial medianın bizə göstərildiyi tərəfdən görəndə. Daha sonra mən hər şey üst-üstə gələndən sonra həm maddiyyat, həm İslami düşüncə tərzi və mən beynimdə %99% bitirmişdim bu işi. Alınmadığını gördükdən sonra sadəcə bir ümid qalmışdı içimdə. Hər şeydə olduğu kimi bizim içimizdə ümid qalır. 3-4 ay sonra tanışım tərəfindən bir xəbər aldım. Maddiyyatı buradan bura endirə biləcəyimlə bağlı. O səbəbdən bir işıq mənə açıldı deyə bilərəm. Daha sonra borc aldım və s. və axır təbii ki də atamın dostları və s. faiz deyil. Belə prosesə başlamış oldum. Ümumi mənə nə gözləyəcəyini bilmədən hər şey belə başladı mənim üçün. Ora çatandan sonra mən artıq insanlarla ünsiyyətə başladım. Dil bariyeri məndə düşünə bilməyəcəyiniz qədər böyük idi. Qarşı tərəfi 70-80% deyək. Və bu civarda anlamırdım qətiyyən. Və mən də öz fikrimi ifadə edə bilmirdim. Danışanda həmişə ilk sözlərim o olurdu ki, üzr istəyirəm, mən ingilis dilini yaxşı bilmirəm, amma fikrimi ondan sonra başlayırdım fikrimi çatdırmağa. Və bu çox çətin idi psixoloji olaraq mənim üçün. Daha sonra orada olduğum ilk 2 gün mən işləmədim. Onların evdə olduğu gün idi. Həmin o biznesin bağlı olduğu gün idi. İşləyəcəyim yerə getdiyim yer. Və bu 2 gün ərzində sadəcə yatırdım. Evdə biraz fırlanırdım. O jet lag deyilən şey məndə baş vermişdi deyə çox depressiv bir haldaydım. Həmin vaxtda özümü sorğulamışdım ki, görəsən bu mənim həmişə istədiyim Amerika idi ki, mən gəldim bura. Çox dərin fikirləşməyə başladım o barədə. İlk getdiyim gün hətta axşamı düşünürdüm ki, bilet alım yerimi qayıdım görəsən. O qədər yəni. Bu qədər çox xəyal elədiyim bir yeri
bu qədər çox belə əlimin tərsini itməyə çalışmağım mənə çox qəribə gəlmişdi. Amma yenə də düşündüm ki, bu qədər xərclər çəkilib, artıq gəlmişəm. Həyatımın sonuna qədər zaten burada qalası deyiləm. 3 aylıq dözüm, ondan sonra zaten qayıdacağam. Bu psixologiyanı özümə yeritməyə çalışırdım. Daha sonra işə gedib gəldikcə, insanlarla ünsiyyət qurduqca, onların necə yaxşı insanlar olduğunu gördükcə biraz adam özünə gəldi yavaş-yavaş. Müddət keçdikdən sonra orada ən yaxın mənim gedə biləcəyim məscid məndən çox uzaqdaydı. Amma hər halükarda siz bunun imani cəhətdən sizə mənfisini hiss etmiş olursunuz. Genel olaraq bu Amerikada belədir deyə bilmərəm, amma mənim getdiyim proqram səbəbilə məcburən bu şeylər başıma gəlirdi. Müddət keçdikcə yavaş-yavaş təbii ki də həyatda hər şey öyrəşirik. Buna da yavaş-yavaş öyrəşməyə başladım. İnsanlar haqqında deyə bilərəm ki, hər nə qədər onlar xristian və ya qeyri-müsəlman olsalar belə, hər hansı bir dinə tabe olmasalar belə, o İslamiyyətdəki bizlərə hər zaman necə olmalıyıq, necə bir-birimizə davranmalıyıq deyə Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsində gördüyümüz çox şeyləri mən oradan görürdüm. Birdən ağlıma gəlirdi və düşündüm, subhanallah, yəni bu adam belədir, mən belə deyiləm. Bunu düşünüb özümə çəki düzən verdiyim zamanlar yadımdadır. O səbəbdən həqiqətən mən abartmıram. İnanıram ki, indiyə qədər orada olmuş olan şəxslər varsa, məni izləyən burada, mənə haqq verəcəklər. O səbəbdən o mənim psixologiyamı düzəldən amillərdən idi. Amma İslami cəhətdən mənim normalda Azərbaycan daxilində yaşayışımın oradan ora düşməyi məni təbii ki də çox çətin vəziyyətlərə salırdı normal olaraq. Genel olaraq isə siz məsələn burada hər hansı bir insana, hər hansı bir iş yerində 5 dəqiqə namaz qılım gəlin desəz, sizi yadırğamayacaqlar. Çoxunluqla təbii ki də yadırğamayacaqlar. Məsələn mən elə görmüşəm burada Azərbaycanda işlədiyim yerlərdə. Amma orada yadırğamırlar. Sadəcə sən ona başa sala bilmirsən ki, mən nə etməyə gedirəm ora. Mən ingilis dilində pray sözünü, yəni ibadət eləməyə gedirəm başa salana qədər onlar play başa düşürdülər. Mən hansı bir oyun oynamaq və s. 5 dəqiqəlik icazə alıram deyə başa düşürdülər. Gülməli məqamlar yaranırdı. Orada bu nə etməyə çalışıramı başa salmaq biraz vaxt alırdı ən başlanğıcda. Amma sonralar nə edirsə eləyir də. Bu o tərəfə gedir, 5 dəqiqəlik icazə alır. Gəlirdi söhbətə, bir müddətdən sonra o da öyrəşirdi insanlar. İnsanların yaxşı tərəfini düzdür vurğuladım, amma bununla paralel mənim gördüyüm və ətrafımdan eşitdiyim şeylər də o olurdu ki, mən düzdür çox belə mərkəzi megapolis şəhərində deyildim. Yəni məsələn New York City'də deyildim, Chicago'da deyildim. Onlar çox böyük şəhərlərdir. Mən çox qıraqlarda turistik yerləri idi, düzdür? Amma qıraq yerləri idi, kənd yerləri idi. Elə yerlərdə insanların yaxşı olma ehtimalı çoxdur təbii ki də. Amma siz daha mərkəz yerlərə getdikcə ki, oraları da gəzdiyim üçün deyirəm, insanların sizlərə qarşı tutumu biraz fərqli ola bilər. Təbii ki də yenə də yaxşı insanlar görürsüz, amma bu səfər İslama qarşı mənfi niyyəti olan insanların da görməyə başlayırıq. Məsələn, mən bir obyektdə, bir binaya girib orada namaza icazə aldıqda sənə qarşı biraz geridə qalmışmı deyim, bu tərz müamilələrini də gördüyüm olub. Məsələn, yolun ortasındayıq. Azərbaycandakı kimi hər hansı bir mollun içinə girib orada burada namaz qılmaq üçün yer var, əvvəlcədən bilirəm deyə biləcəyim bir yerlər yox idi. Şəhərin ortasında gəzirsən, harda boş yer tapdın, insanların daha azınlıq olduğu yer tapdın, səccadəvi sərdin, Allahu Əkbər dedin, namaza başladın. Sənə çox belə ötəkiləşdirilmiş tərzdə də baxdığı olur insanların. Məsələn, bir dəfə bir obyektə girmişdik, orada homeless var idi, yəni evsiz bir şəxs idi. Həmin anda məsələn namazda huşu ilə durmağa çalışdığın bir anda onun sənə qəribə baxışları bu mədəniyyətin onlarda nə qədər fərqli olduğunun bir örnəyidir. Çünki siz buradan gedəndə burada bir İslami bir altyapıda olan insanlar buraxıb gedirsiniz. Amma orada hər nə qədər hörmət eləsələr belə ilk dəfə gördükləri bir şey ola bilər. Yəni yolun ortasında hər hansı bir şəxsin onlara görə bəzi hərəkətlər elədiyini görməsi çox da belə normal qarşılanmaya bilir bəzən. Hətta bu hər zaman olmasa belə siz sosial mediada da görə bilərsiniz. İnsanların bir-birinə qarşı hər hansı bir yerdə Quran yandırıldığını mı deyim və ya hər hansı bir söhbət aparılır. Orada gəlib provokativ məqsədlərlə bir şeylər eləməyə çalışan insanlar mı deyim. Mən New York City'də o Times Square var, məşhur meydandır. Orada bir qardaş var idi, əlində Quran var idi və insanlara orada təbliğ eləməyə çalışırdı. Heç dəxilsiz bir yerdə mən onu gördükdən sonra o cəhətdən insanların bu düşüncədə olan insanlara biraz yaxın gəlirdilər, maraqlanırdılar, soruşurdular. Amma fərqli cəhətdən söhbətlərin davam elədiyini də eşitdiyim vaxtlar da olmuşdu həmin anda. Bundan əlavə onu deyə bilərəm ki, mən Amerikada 2 dəfə olmuşam bu proqramdan. İlk dəfə olanda bizim evdə 5 və ya 6 nəfər idik, səhv deyilsə. Onlardan 2 nəfər xristian idi və həqiqətən necə deyim, bizdə necə insanlar var ki, məsələn, özünə müsəlman deyir, amma müəyyən qədər ibadətlərində axsaqlıq ola bilər və s. Orada da həmin özünə xristian deyib, onların müəyyən rituallarını yerinə yetirməyən insanlar da var, amma yetirən insanlar da var. Mən bunu bizim evdə qalan 2 nəfər var idi. İkisi də Belarusiyadan gəlmişdi və bunlar həqiqətən dərindən inanmağa çalışan xristian
xristianlar idi. Otaqlarında şam və sair yandırırdılar, dua eləyirdilər. Məsələn, biz alış-verişə gedəndə şam alırdılar. Mən elə bilirdim ki, sadəcə xoş iyi verən şamlar olurdu, onlardan alırdım. Elə düşünürdüm ki, sadəcə xoş iyi versin deyə alırdılar. Amma ətrafında dua elədiklərini görəndən sonra, daha sonra bunun üzərinə biz müzakirə eləmişdik onlardan və həmin insanlar mənim də İslami cəhətdən genel olaraq dinlərə baxış açımı bildikdən sonra mənə çox böyük hörmət elədiklərini və s. demişdilər. Mənlə söhbətə başlamaqlarındakı məqsəd onların da dindar olduqları və mənim də dini məqsəd də bu, məsələn, hərəkətləri elədiyimi görəndə onlara çox qəribə gəlmişdi və mən niyə elədiyimi, İslamda bunun yerini genel olaraq izah eləməyə çalışmışdım. Belə siz mədəniyyət çakışması yox da bir özünüzdən bir şeylər ötürdüyünüz vəziyyətlər də ola bilirdi orada. Həm qida məsələsi, həm də mağazada bir şeylər alan zaman halallığa və ya biz müsəlman olaraq diqqət eləməli olduğumuz həssasiyyətlərdən biri də məncə boykot məsələsidir bu dəqiqə. Fələstində, Qəzzada olan bu qədər problem varkən bizim boykot məhsulları alıb almamaq arasında qalmağımız, düşünə bilərsiniz ki, bu Amerikada Azərbaycanın nəzərindən çox çətindir. Hər nə qədər insanları belə yaxşıdır, elə yaxşıdır desəm də, ora getməmək üçün səbəblərdən biri də mən düşünürəm ki, budur. Çünki siz bir mağazaya girən zaman həmin mağazanın 90-95% boykot və ya haram məhsullardan ibarət olduğunu bilərəkdən girməlisiniz və mənə həmişə sual verirdi bizim müsəlman qardaşlar ki, sən yemək məsələsini nə edirdin orada, ət yemirsənmi, hardan tapırsan halal əti? Mən deyirdim ki, tapmıram halal əti. Yemirəm. Mən orada olduğum 3-4 ay müddətində ümumiyyətlə ət üzü görmürdüm. Sadəcə yediyim balıq olurdu. Başqa da o barədə bir şey yemirdim zaten. O proteini necə qarşılayırdım desək, nə bilim, onun yerinə paxlalı məhsullar olurdu. Onlardan öz bacardığım qədər bişirib elə yeməyə çalışırdım. Ya da indi burada bunu demək nə qədər doğrudur bilmirəm, amma məsələn sizin deyək ki, o e-kodlu məhsullara baxıb alırıq ki, burada müəyyən qədər hassasiyyət göstərməyə çalışırıq. Orada hər hansı bir məhsulun arxasına baxıb da halal və ya haramdan uzaq bir şey tapma ehtimalımız məncə yox dərəcədə bir şeydir. Ona görə Əhvən Şər nevindən daha şübhəli məhsulları almağa məcbur olurdum bir yerdən sonra. Bu da ət məhsullarına və s. aid deyildi təbii ki də. Deyək ki, özünə bir seniyə alırsan, ya nə bilim, hər hansı bir abur-cubur dediyimiz məhsulları alırıq. Bu cəhətdən belə şeylərə məcbur olduğum dönəmlərdə çox olurdu. Son olaraq gənclər əgər ora illa da getmək istəyirsə, nələrə diqqət eləməlidirlər ümumən? Bunlar haqqında da biraz təcrübəmdən məlumatlar vermək istəyirəm. Bu iş elə bir işdir ki, siz təməlli də gedə bilərsiniz və ya sadəcə 3-5 aylıq mənim getdiyim proqramla gedib təcrübə yığıb qaydada bilərsiniz və ya tələbə olaraq gedə bilərsiniz. Sizin burada qorumalı olduğunuz İslami müəyyən həssasiyyətlər var. Onlardan biri də namazdır təbii ki də. Mənim getdiyim proqram haqqında ilk öncə danışım. Bu daha çətindir. İslami cəhətdən özünü qorumaq baxımından. Siz orada çoxunluqla işlədiyiniz üçün ibadətləri bəzən gecikə bilir ya da axsaya bilir. Amma siz hər zaman mən düşünürəm ki, bunu maksimum dərəcədə gecikdirməsəz və ya qəzaya saxlamasaz, siz özünüzdə inkişafı görəsiniz. Çünki sizin imanınız hər zaman çətinlikdə olan zaman sizin ona göstərdiyiniz, o ibadətləri göstərdiyiniz həssasiyyətin nəticəsində arta bilir. Bu səbəbdən namazları qorumaq və yaxud da orucda düzgün denk gəlmir, çünki yayda getmiş olursunuz. Bu cəhətdən və yaxud da az öncə bəhs elədiyim halal-haram yemək mövzusunda. Bura gəldikdən sonra sizdə peşmançılıq yarana bilir ki, mən özümü qoruya bilərdim axı orada, niyə qorumadım? Və yaxud da hər hansı bir naməhrəmlə münasibətdə özünüzü qorumaq baxımından siz bunu eləyə bilərdiniz axı, niyə eləmədiniz deyə özünüzdə bir peşmançılıq yaranır. Çünki biz düşünürük ki, biz buradan gedən zaman dünyanın, sadəcə dünya dediyim, axirətin də varlığına inanan şəxslərik. Axirət üçün müəyyən qədər çaba sərf eləməyə çalışırıq və onu sadəcə 3-4 aylıq bir proqramla haba eləyəcək bir şəxsiyyət olmaq istəmərik. Bu səbəbdən namazları qorumaq sizdə çox böyük ruh yüksəkliyi yaradır və ya haramlara girməyəndə zaten siz Allah Cəllə Cəlaluhu sizə müəyyən qədər onun ləzzətini daddırır ki, harama girmədikdən sonra iki vəziyyətdən danışıram. Bu səbəbdən özünüzü əgər psixoloji cəhətdən də qorumaq istəyirsinizsə, insanların orada halını görəcəksiniz. Deyək ki, hər hansı bir narkotik orada bilirsiniz ki, çox məşhur bir şeydir, heç kim yadırğamır. Amma siz mədəniyyət olaraq bu mədəniyyətdən çox uzaqsınızsa deyə, bu sizə qəribə gələcək və siz özünüzün nə qədər şanslı olduğunu görüb bu barədə şükür belə eləyəcəksiniz. Daha sonra əgər siz tələbə olaraq getmisinizsə, bu bir 2 il, 3 il orada qalmaq deməkdir. Siz mənim olduğum proqrama nəzərən daha məscidlərə yaxın, daha yeni çevrələr edilib, yeni qardaşlar özünüzə tapıb, bu barədə mənim tövsiyələrimə ehtiyac olmadan belə orada həyatı necə davam elətdirə bilərsiniz. Bu daha asan ola bilər sizə. İnsanlardan çəkinib dil bariyeri var deyə insanlardan uzaq durmaq, bu düşünürəm ki, sizi çox hər mənada dala atacaq. O səbəbdən çoxunluqla ətrafınızda İslami cəhətdən sizə tövsiyələr, nəsihətlər verib sizdən daha öncə
orada olan şəxslərlə özünüzü əhatələndirməyə çalışın. Mən hər nə qədər proqram dövründə məscidlərdə ola bilməsəm də, proqramdan sonra bu işin bir də gəzilən travel dönəmi olduğu üçün hər səfərində, hər getdiyim ştatda, hər getdiyim şəhərdə ən yaxın məscidi xəritədən tapıb orada bir insanlarla ünsiyyət qurmağa çalışırdım. Genel olaraq bu barədə çox şəxslər görüb müzakirələrini elədiyim üçün İslami cəhətdən imanınızı qoruya bilməyin tək yolu sizin qardaşlarla bir yerdə ola bilməyinizdir. Məscidlərlə əlaqələrinizin qopmamağı bu işin təməlidir məncə. Çünki Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləmin belə bir hədisi var idi, səhv eləmirəmsə. Axır zamanda imanı əldə tutmaq korçozu əldə tutmaq qədər çətin olacaq. Bu cəhətdən hətta bunu belə düşünsək, Azərbaycanda belə hər nə qədər İslami cəhətdən vəziyyətimiz ora nəzərən daha yaxşı olsa belə, bizdə iman zəifiyyəti yarana bilər. Hətta düşünün Amerikanı nə qədər 60-70%-nin qeyri-müsəlman olduğu bir ölkəni düşünsək, bu cəhətdən maksimum dərəcədə hər nə qədər dünyanı qazanmaq üçün ora getsək belə, İslami cəhətdən də biz geri qalsaq, bunun heç bir anlamı olmur. Mən çox insanlar tanıyıram, xaricə dünyasını qazansın deyə gedir, amma namaza orada başlayır, ibadətləri orada daha güclənməyə başlayır. Oradakı səfahəti gördükdən sonra daha da çox niyə İslama qucaqlamalıdır deyə anlamağa başlayır. Özüm də təbii ki də bunu görüb, bunun şahidi olmuş bir şəxsəm ki, mən həmişə istəyirdim ki, gedim orada. Mən Azərbaycanda bütün həyatımı bitirirəm, getdim orada yaşamağa başlayacağam. Amma nəticədə gördüm ki, İslamı buraxıb da bu qədər dəyməyəcək bir şeyə görə həyatımı həba eləmək heç dəymir. Çox böyük bir səbəbi oldu ki, mənim Amerikada qalmamağımın. Genel olaraq mənə İslami düşüncə tərzi olan şəxslərdən mənə sual gələndə ki, Amerikada gedib qalmağa dəyərmi? Sırf bu cəhətdən məncə dəyməz. Yoxlaya bilərsinizmi? Təbii ki də qısa proqramlar olur. Bu qədər. Bəzən insanlar olur ki, həyatda o pisliyə düşmədən və yaxud da o problem onun başına gəlmədən niyə bunu eləməməliyəm anlamır. Mən də o şəxslərdən biri idim. Bu başıma gəldikdən sonra niyə təməlli orada qalmamalıyam və ya özümü maksimum dərəcədə qoruya biləcəyim yollar hansılardır? Ora getdikdən sonra görüb öyrənmiş oldum. Təməlli olaraq gedərəm deməyin, çünki sonradan sizin üçün çox böyük problemlər yarana bilər. Orada işlədiyim yerlərdən biri də dondurma mağazası idi. Satıcı işləyirdim. Eyni bir şəbəkə altında həm dondurma satılırdı həmin mağaza daxilində, həm də restoran idi həmin mağaza. Restoran sahəsində işləyən şəxslər bizə orada yeməklə bağlı icazə verilirdi bizə orada yemək yemək. Hər səfərində məndən soruşurdular nə bişirim sənə. Menyudan baxanda baxıram ki, hansının içində ət yoxdur və s. Çünki halal olma ehtimalı yoxdur orada ətin. Və mən artıq hər hansı bir şəxs gələndə orada məndən soruşanda ki, burada ən çox sevdiyin şey nədir, yediyin ən çox şey nədir? Və mən də insanları çoxunluqla vegetarian seçimlərə yönləndirirdim. Və mənim yanımda da müdür olurdu. Soruşurdular ki, niyə hamısı vegetarian seçimlərdir və s. Yanından da müdür başa sala bilmirdi ki, halal nə deməkdir? Bu adam niyə ancaq bunları yeyir məcburən? Deyirdi ki, vegetariandır. Belə keçişdirirdilər məni. Belə maraqlı anlar da olurdu. Gənclər olaraq bizim Amerika getməyədəki məqsədimiz hər zaman cibimizin dolmağı olur. Və mən heç zaman heç bir mağazaya girərkən orada Azərbaycandakı kimi cibimi düşünməmişəm. Həmişə bilmişəm ki, cibimdə pul var, elə girmişəm. Amma içim rahat olubmu? İmani cəhətdən rahat olmuşammı? Yəni təbii ki də yox və mən düşündüm ki, buna dəymir. Hər hansı bir dünyəvi İslami həssasiyyəti olmayan bir şəxs belə olsa, genel olaraq gedir 1 dənə, 2 dənə, 3 dənə maşınını alır. Axır əvvəl 5 ildən, 7 ildən sonra evini alır və sonra onu bir şeylər tatmin etməməyə başlayır. Bu insanların həyat hekayəsini görəndən də sonra sən zaten bilirsən ki, əsas məqsəd bu deyil. Sən ora çatmamısan, amma az çox bir dadını görmüsən, bir şeyləri anlamağa başlayırsan. Burada müəyyən qədər bir həyat levelına çatıb da İslami cəhətdən normal bir ailəyə sahib ola bilmək səni daha çox mutlu edir. Xoşbəxtliyin pulda olmadığını həqiqətən anlayırsan. Şablon olaraq beynində qalmır da. Xoşbəxtlik pulla deyil, nə bilim nə. Təbii ki də bunu sizə bu sözü yeritməyə çalışmayacağam, amma ümumən bunu anlamış oldum. Yəni, əlhəmdülillah deyirəm bundan ötürü özümə.